마스터 마스터 나사 속에 배들이 온 가서 나 더 양을 열리에 빌면라 온 가서 나 나사 속에 마스터 더사 빌면라 아사 속에 달아 배들아 무지 달리 사시 마스터 나사 속에 아사 Avtobüs hocam, başlayacağız avtobüslere. Avtobüs getirirler ki bizi doldursunlar avtobüsa. Biz avtobüsa doldurmak size ihtiyaç yoktu. Biz başka yere gidiyoruz. Bakın üstümüze koşun telefon. Seçipler. Çünkü bir gün aslında hayat yoldaşım kolun aslanımı azatlık talep ediyor ona göre. Ne kadar ki bu siparişli hükümler var, siparişli mahkemeler var. Bütün gün aslında bu sayesinde seslenirim. Gelin azatlık talep edin. Hepsi de olan yakınlarınıza, yoldaşlarınıza, kardeşlerinize azatlık talep edin. Olmaz bile. Mesafeni siz koruyun. Biz Gralya'dan gelmişiz. Siz herhalde Gralya'dan gelmişsiniz. Mesafeni siz korumalısınız. Hey, biz ona geçmiyoruz. Biz taksiyle gidiyoruz başka. Ben yoldaşımın yanına gidiyorum. Sen ne yapıyorsun? Ben Bedirshan'a gidiyorum. İstemiyorum. Ben taksiyle gidiyorum. Ben maaşımda bilmiyorum. Ben az yaşlı köpeğimle. Ben maaşımda bilmiyorum. Ben taksi bırak gidiyorum taksiyle. Ben taksi sipariş edip taksiyle gidiyorum. Ben maaşımda bilmiyorum. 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 Hey, nerede maaşım? Ay kişi bırakma. Köpeğim şaklanan. Para gelirsen. Para gelirsen. Adam onu hiç şey olma. Para gelirsen. Olma. Zahmet olmasa kaç edin. Düşün zahmet olmasa kaç edin. Düşün kaç edin. Şarj getir bakın insanlar akrojeni aldılar. Akrojeni aldılar. Sağ ol işte. Gel gel gel. Ben şokla marşurta bilmiyorum. Ben bilmiyorum marşurta. Gel gel. Bilmiyorum. Bilmiyorum. Ben bilmiyorum. Yolu bağlamıyorum. Ben bilmiyorum. Siz de yolu olmayacak. Siz de yolu oldu. Benim yoldaşım hiç okundu. Mümkün değil. Yok ben istemek gelip. Kendim açım. Siz bize niye maaş çıkarttınız? Siz bize niye maaş çıkarttınız? Hazır kalmaz sıkır bu sizin bu hareketiniz. Bu şahın atası mantır koyma. Ben maaşımda ne diyeyim? Ben ne diyeyim? Ben ne diyeyim? Ben ne diyeyim? Ben ne diyeyim? O şahın 16 lira kaç. Bak be gel gel. 20 aydı kapı kapı düşmüş hem de çember şahın. Siz uşak kendini bilensiniz. Siz uşak kendini bilensiniz. 20 aydı ben kapı kapı düşmüşüm. Her yere müracaat ediyorum. Kömeği isteyemem. 20 aydı siz niye bu uşağı
düşünürsünüz? 16, 16 bin şahane kesimi götürmek, her silmek, 16 bin ata sevgisi, ata kayğısını uzak etmek. Bu hansı kanuna sığır, hansı edalete sığır? Allah belanızı versin sizin. Bak bu körpenin günahı nedir? Mahşut getir, ben cemaatim mahşutta doldurum. Ata sevgisini uzak böyücek, niye? Bu Şahbalası'nda 7-8 yaşı var, 16 bin. Pandemiya mendeyi mahşuttur, değil böyle yıkırsız bu halkı pandemiyada. Girin mahşutta bakın görün, görün orada adam yeriyor. Kendine yıkmışız, presten misin cemaatin mahşutun içine? Bizi mahşutta doldururlar, hareket edin. Presten administrasyasına getiren kumkur polisler. Aparata getiren, prokurorluğa getiren onu kimi. Tedrishaneye getiren onu kimi. Hara getirin, hara getirin, görçede müracaat edeyim. Hara müracaat edin. Heç kime, hara müracaat edin. Kim müracaata bakılır ay anam? Hansı müracaata bakılır? Hansı devlet idaresi müracaat olunan bir şikayet təmin olunubdur. Hansına bakılır, hansı məktuba cavab gəlir? Yoxdur, ölkə yoxdur, ölkə bərbat. Ölkənin başında bir dənə oturubdur. Erməni qanlı, bu xalqın cəmatı millətin qanlı durumu bizim üçün. Bizi marşurta indirirlər. Yoldaşıma hapishaneyə salıblar, susdururlar, bizi də marşurta indirirlər. Nəyə görə? Niyə mən sözümü deyə bilirim, bilməyim deyə? Oğullarının polisi, bunlar bizim oğlanlarımız, qardaşlarımızdır. Onlar da bizim üzümüzə qoyub pis eləyirlər, ar olsun. Bugün buradan qovacaqsız sana aparatın qabağında, bürsün səfirlik qabağında. Nə qədər ədalətli məhkəmə istəyirəm bu ölkədən. Ədalətli məhkəmə prosesi istəyirəm bu ölkədən. Günahsız insanların azadlığını tələb edirəm bu ölkədən. Ölkə başçısından. Uşaq qədri bilirsiniz, deyir uşaq əzildi. 20 ayda uşaq əzilir, da 20 aydır. O uşaq əzilir, mənlə birlikdə əzilir. Mənlə birlikdə əzilir o uşağın hüquqları da, sağlamlığı da, hər şey də əzilir. Siz elə qeydimizə qalansızsa, prestiyib yığdığımız marşrutda erin. Məsafəni qoruyun da, açın bu metroları, cəmat marşrutda bir-birinin prestiyib gəlində gedir. Marşrut çağırır, bizi necə demək, Xurşeyni alırlar, əhatiyyə alırlar, məcburu marşrutda mindirirlər. Mən də deyirəm ki, mən pandemiya dövrüdür, minmirəm marşrutda, yanımda körpə uşaq var. Mən minmirəm marşrutda. Deyir, yox, minməlisəm, vacib, minməlisəm, niyə məni mindirməlisiniz? 20 aydır yoldaşımı həbs edib, susturmuşsunuz içərdə, cəmiyyətdən tədric etmişsiniz. Günahsız halda. Eni də məni susturmaq istəyirsiniz. Nə qədər davam eləyəcək? Mümkün deyil, axı sustura bilməyəcəksiniz. Bilməyəcəksiniz. Mənim yoldaşım bugün də vəsiyyətnamə yazmışdı məhkəmədə. Bildirdi ki, əgər mənim başıma bir iş gələrsə, əgər mən ölərəmsə, mənim qatilim birbaşa İlham Əliyevdir. Mənim yoldaşımın başına bir iş gəlsə, mən birbaşa İlham Əliyev məhkəməyə verəcəm. Və bu məhkəmə Avropa məhkəməsinə qədər gedəcək. Mənim yoldaşımın başına, ailə üzvlərinin başına, evladımın başına, özümün başına bir iş gələrsə, mənim birbaşa bizim qatilimiz İlham Əliyevdir. Çıxsın mənim yoldaşımın siparişini hökmünə, fark göstərsin. Fark, subut tələb edirəm. Fark qoysunlar, tutsunlar. Fark qoyun, birinci mən imtin eləyəcəm həyat yoldaşımdan. Subut qoyun, birinci mən imtin eləyəcəm. Yetər artıq bu qədər. Yetər bu qədər. Bəsdir. Görünməmiş işdir. Bir insan məhkəmədə hansı bir cinayəti varsa, hansı bir şey varsa, farkdan dəlilə qoyunlar, ona görə cəza kesilir. Amma bu məhkəmədə heç bir fark yox. Heç bir dəlil, subut yox. Bir insanın... Eləcə deyilək çox sayılı faktlar. Hansı fakt, o fakt yoxdur. Çalmaq nə deməkdir? 16 il o insana verərlər ki, 2 nəfər insanı qətlə yetirib, öldürmüşsünüz, onu 16 verirlər. Heç evas sayın, onun qadınları tapılmır. Ay, sağ ol. Çünki sərf edəmir İlham Əliyevə. Əli Həsənovun nəvəsinin nəvəsi. Cinayətkarlara da bu qədər iş vermir. Hanı, Çaldarov nə qədər qafili elib, indi haradadır? Əli Həsənov, Eldar Mahmudov niyə tuturmur, Ziyan Məhmədov niyə tuturmur? Gətirsin də onların işlər niyə tuturmur? Niyə? Ancaq en çox bacardıqları oldu da. Simasını göstərdik ki, bəli, bu dövlət. Ancaq bacardıqları oldu, maşınlar nasıl bacardıqları oldu? İlham Əliyev bu gün idarə eləyir. Halal olsun sənə, kim prezidentə, halal olsun. Hə, maskasını çək. Nə qədər şəkillərini çəkmişik, elə sizin polis patronu, amma biz sizi kimi deyilik. Başardıqları odanca. Başardıqları odanca.